Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. 8 oktyabr sizi Alanya'dan, Oba rayonundan salamlayıram. Yolun o tarafı Obadır. Bugün ben size Alanyum Ticaret Mərkəzini göstereceğim. Alanyum Ticaret Mərkəzi Alanya'da hələ ki yeganə ən böyük sayılır. Yəni çox böyük deyil bura, amma Alanya'da ən böyük ticaret mərkəzi bura sayılır. Lap böyük ticaret mərkəzləri isə əsasən Antalya'da yerləşir. Ola bilsin gələcəkdə Alanya'da da lap böyük ticaret mərkəzləri inşa olunacaq. Biz isə bugün Alanyumla tanış olaq. Burada da yani insanlara lazım olan bütün ticaret mərkəzlərində olan bütün mağazalar, restoranlar var. Amma ölçü olaraq bura çox böyük deyil. O tərəfdə tavuk dünyası var. Türkiyənin 50-dən çox şəhərində tavuk dünyasının filialları fəaliyyət göstərir. 270-dən çox filialı var. Burada bankomatiklər, park yeri, yani bütün standart ticaret mərkəzlərində olduğu kimi. İndi isə içəridə daxil olaq, içərini göstərmişsin. Alanyumun içi bu şəkildədir. Girən kimi içəridə Kirverin subtropik zonalara məxsus olan mango meyvəsi satılır. İnsanlar burada yaxınlaşırlar, dadına baxırlar və mango alırlar. Burada daşınmaz əmlakla bağlı stendlər var. İnşaat şirkətlərinin birbaşa burada qurduqları yerdə daşınmaz əmlak satırlar. Təklif edirlər müştərilərə. Bura Alanyumun birinci mərtəbəsidir. 3 mərtəbədən ibarətdir. Orada Carrefour Market və ortada böyük şirniyyat, Türk şirniyyatlarının satdığı hədiyəlik bölüm var. Burada əsasən gözəl hədiyəlik şirniyyatlar satılır. Nəinki şirniyyatlar, bir çox şeylər əldə eləmək olar burada. Üçüncü mərtəbə əyləncə yeridir, uşaqlar üçün əyləncə, restoranlar olan yer. Yəni standart olaraq hər yerdə olduğu kimi burada da ticaret mərkəzləri eyni qaydada inşa edilib. Amma ölçü olaraq Antalya'da çox böyük ticaret mərkəzləri var. Burada Alanya'da bizim yeganə ticaret mərkəzimiz Alanyumdur. İndi isə yuxarı ikinci mərtəbəyə qalxaq. Əziz dostlar, Alanyumun ikinci mərtəbəsindəyik. Burada turistlər də əlbəttə ki çoxdur. Hər 5 nəfərdən 3-ü xarici vətəndaşdır. Hamı gəlir bura alış-veriş eləməyə. Alanyumun ikinci mərtəbəsində AC Waikiki var, o tərəfdə Kirlili var, o tərəfdə Hello, o tərəfdə digər mağazalar. Burada uşaqların əylənməsi üçün karusellər var. İndi isə üçüncü mərtəbəyə qalxaq. Əziz dostlar, bura isə Alanyumun üçüncü, sonuncu mərtəbəsidir. Əyləncə və restoranlar olduğu bölüm. Burada isə insanlar otururlar, istirahat edirlər. Müxtəlif restoranlardan yeməklər sifariş verirlər. Bəli, əziz dostlar, oktyabrın 8-i bazar günü sizi Alanya'da olan yeganə böyük ticaret mərkəzi Alanyumla tanış elədim. İnşallah gələn videolarda, daha maraqlı videolarda görüşənə dək. Sağ olun, var olun.